أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Şeytanların kime nazil olduklarını size haber vereyim mi? Onlar her bir yalancıya, günahkara nazil olanlar. Şeytanların kime nazil olduklarını size haber vereyim mi? Onlar her bir yalancıya, günahkara nazil olanlar. Şeytanların kime nazil olduklarını size haber vereyim mi? Onlar her bir yalancıya, günahkara nazil olanlar. Herkes Rahman'ın zikrinden boyun kaçırsa, biz ona şeytanı kucak ederiz ve onun yakın dostu olar. Şeytanlar onları doğru yoldan çıkarlar. Onlar ise özlerinin hak yolda olduklarını cuman ederler. Nihayet o huzurumuza geldikdə öz yanında olan yoldaşına belə deyər. Kaş ki mənimlə sənin aranda şərq ilə qərb arasındakı məsafə qədər uzaqlıq olaydı. Sən nə pis yoldaymışsan. Bugün peşmançılığınız sizə heç bir fayda verməz. Siz birlikdə zülm etdiyinizə görə əzaba da ortaqsınız. Hər kəs Rəhmanın zikrindən boyun qaçırsa, biz ona şeytanı ucaq edərik və onun yaxın dostu olar. Şeytanlar onları doğru yoldan çıxardar. Onlar isə özlərinin haq yolda olduqlarını cüman edərlər. Nəhayət, o hüzurumuza gəldikdə, öz yanında olan yoldaşına belə deyər. Kaş ki, mənimlə sənin aranda şərqlə qərb arasındakı məsafə qədər uzaqlıq olaydı. Sən nə pis yoldaymışsan. Bugün peşmançılığınız sizə heç bir fayda verməz. Siz birlikdə zülm etdiyinizə görə əzaba da ortaqsınız. Üz verən hər bir müsibət öz əllərinizlə qazandığınız günahların üzbatındandır. Bütün bunlara baxmayaraq Allah çoxunu əhv edər. Sizə üz verən hər bir müsibət öz əllərinizlə qazandığınız günahların üzbatındandır. Bütün bunlara baxmayaraq Allah çoxunu əhv edər. Sizə üz verən hər bir müsibət öz əllərinizlə qazandığınız günahların üzbatındandır. Bütün bunlara baxmayaraq Allah çoxunu əhv edər. Sizə üz verən hər bir müsibət öz əllərinizlə qazandığınız günahların üzbatındandır. Bütün bunlara baxmayaraq, Allah çoxunu əhv edər. Lakin, hər kəs gördüyü haqsızlıqdan sonra tövbə edib özünü düzəltsə, Allah onun tövbəsini qəbul edər. Həqiqətən, Allah bağışlayandır, rəhmedəndir. Məyər bilmirsən ki, göylərin və yerin hökmü Allaha məxsusdur. O, istədiyinə əzab verər, istədiyini bağışlar. Allah hər şeyə qadirdir. Allah öz lütfünə sığınanları onunla əminamanlıq yollarına yönəldər. Onları öz izni ilə zülmətdən nura çıxar, düz yola istiqamətləndirər. Göylərin, yerlərin və onların arasında olan hər şeyin ixtiyarı Allahın əlindədir. O, istədiyini yaradar. Allah hər şeyə qadirdir. Allah istədiyini bağışlar, istədiyinə əzab verər. Göylərin, yerin və onların arasında olan hər bir şeyin ixtiyarı Allahın əlindədir və axır dönüşdə onun hüzurunadır. De, ey mənim özlərinə zülm etməkdə həddi aşmış bəndələrim, Allahın rəhmindən ümidsiz olmayın. Allah bütün günahları bağışlayar. Həqiqətən o bağışlayandır, rəhmedəndir. Rəbbinizə dönün. Əzab sizə gəlməmişdən əvvəl ona təslim olun. Sonra sizə heç bir kömək olunmaz. Ey möminlər! Hamınız Allaha tövbə edin ki, nicat tapasınız. Allah istədiyi kəsin tövbəsini qəbul edər. Allah biləndir, hikmət sahibidir. Allah istədiyi kəsin tövbəsini qəbul edər. Allah biləndir, hikmət sahibidir.